Salam, hörmətli izləyicilər, bizə verilib çevrənin diametri radiusu elə bərabərdir. Diametri paralel olanda tər çəkilib. Burada bir düz bucaq, üç bucaq götürür, tədə mövqəsi diametri üzərindəki betonumuzu həmin bu vətər. Biz iki bucaqı da alfa, düz bucaq, üç bucaq, bizdən düz bucaq, üç bucağın sənəsinə çalışır. Başlayaq həllədik. Deməli, buranı diametri qəbul eləsən, buranı S xassə var bilir. Diametri vətər perpendikulyar isə yarıya bölür. Yəni, buranın uzunluğu S-dir, burada yarıya bölür. Buradan da radiusu çəkərəm. İki vətər arasında qalan məsafəni Pifagorunu tapa bilərik. H-ın kvadratı, P-yüz, S bölə 2-nin kvadratı, bərabərdir, D kvadratı. Digər tərəfdən düz bucaqlı üç bucaq üçün. Bilirik ki, düz bucaq təpəsindəki betonuza indirilən perpendikulyar katetlər hasının betonuza nisbətlə bərabərdir, bu burada dursun. Yəni, həmin hündürlük ilə burada da var çəkmək. Bunu burada belə bir iş görəcəm. Hər tərəfini ikiyə vurub S-yə bölərəm. Onlar 2, A, B, S kvadrat. Burada olan belə A bölək S, B bölək S. Üç bucaqlı, üç bucaqda. İki bucağın sinüsü qarşıdakı indi betonuza, anı S-yə. Kosinüsü içi katəti bir betonuza. Deməli, buraya sinüs alfa yazaram, buraya kosinüs alfa. O da olar sinüs 2 alfa. Hər tərəfin kvadratı yüksəldir. 4H kvadrat bölək S kvadrat. Onda buranda kvadratı yüksəldir. Hər tərəfi bir əlavə eləyəm. 4H kvadrat bölək S kvadrat 1 plus sinus kvadrat 2 alfa. Bu işləri görəndən sonra gətir, bunları burada nəzər alacağım. İndi görün nə edirik. S kvadrat bölək 4-ü xaricə çıxardım. Burada belə bir vəziyyət alınır. Bunun planında həmin şey olacaq. Plus 1 bərabər R kvadrat. Bunu artıq tapmışam, bunun yerinə bunu yaza bilərəm. Yazamışdan qabaq, bərabərin hər tərəfində buna vuracaq. Mələ, onu gedim ortaya qızım. 2H bölək S bırax, S kvadrat bölək 4, 1 plus S plus kvadrat 2 alfa. Bərabər, buraya vurdum, buraya da vuracaq. 2H bölək S. Burada ixtisar aparsam S-lər gedər. SH belə qalar. 1 plus sinus kvadrat 2 alfa. R kvadrat. Bunu da zaten burada tapmışdım. Sinus 2 alfadır. Bu üç bucağın sahibisidir. O trazalı ilə hündürlüyü hasılın yarısını yazarım S, üç bucaq, S, A, bərabərdir. Bu sürətdə bu da məxrəcdir. Beləliklə, biz lazım olan üstünü tapmış olduq. Radiusə və iki bucağın, göyə üç bucağın sahə üstünü budur. Bu da kvadrat.